Çallı Zərdabın ən böyük kəndlərindəndir. İllərdir kəndin yol problemi həllini tapmır ki, tapmır. Bəs görəsən, minlərlə sakin olan və əsas magistral xəttin düz üzərində yerləşən Çallı kəndinin yolları niyə bərbat vəziyyətdədir? Bölgə müxbirimiz Vahid Fəxri sakinlərin müraciəti əsasında kəndə baş çəkib. İzləyək. Yollarımız çox pis vəziyyətdədir. Bizdə yolumuz 1989-cu ildə çəkilibdir, kolxozun dövründə. Ondan bəri yollarda nə bir dəfə təmir, nə bir dəfə bir şey. Neçə harada müraciət edir, deyirlər planda nə varsa çəkiləcəkdir. Çallı kəndinin yolları ötən əsrin 80-ci illərinin sonunda çəkilib. 3000-ə yaxın sakin olan kəndin yolları illərdir bərbad vəziyyətdədir. Yağış yağır, uşaq məktəbə gedə bilmir, məcbursan maşınla aparasan. Eləsin var, maşının var, eləsin var, yoxdur. Sovet hökumətinin devrində bu yol çəkilən yoldur. Ondan bura bu yol dağılıb gedib, indi quraqlıqdır. Yağış yağanda bu yolla hərəkət eləmək mümkündür. Kənd icra nümayəndəsi Elşən Əhmədov deyir ki, məsələ ilə bağlı dəfələrlə icra hakimiyyətinə məlumat verib. Bu barədə rayon rəhbərliyinə kənd sakinləri adından müraciət olunub. O da bizim bu müraciətimizi əlaqədar orqanlara məlumat verib. 2024-cü ildə çəkilişinə başlanması nəzərdə tutulur. Vahid Fəxri, Nüşabə Hidayətqızı, SBS Xəbər, Zərdab.